Yazdığım məktubu aldım gözəlim. Yazdığım məktubu aldım gözəlim. Titrədim məktubu və tutmuş əlim. Soruşursan nə var o bağda gəlim. Nə deyim şansı var, ənciri var bu bağın. Bir də bu bağda biri var, darıxır. Buranı görməmsəm, pistəmə gəl. Görməmişlər kimi kim bəstəmə gəl. Öz bağım bir qapıdan səstəmə gəl. Keç evə, qorxma, itin zənciri var. Bir də ki, zənciri qırmış biri var, darıxır. Yellədir pərdəni yüngül gilavar. Yellədir pərdəni yüngül gilavar. Bacası azca əzilmiş samavar. Göndərir göy xəzərə əyri buxar. Divarın xəzri tərəfdə kiri var. Bir də burada ürəyi saf biri var, darıxır. Gecə gəl gör buranın mənzərəsin. Xəzri çırpır qapısın, pəncərəsin. Yapışıb bir yana dartır hərəsin. Elə bil meynələrin təksiri var. Bir də ondan daha çılğın biri var, darıxır. Gəl, xitam ver bu bağın maltəminə. Yol da burdan gedir eşq aləminə. Orda kimdür batan eşqin qəminə? Ora dünya qəminin təsiri var. Burda dünyadan əl üzmüş biri var, darıxır. Burda dünyadan əl üzmüş biri var, darıxır.